Bismillahirrahmanirrahim. Herkese salamlayıram. İslam fəlsəfəsi mövzusunda söhbətimizi bugün də davam edirik. Biz keçən dəfə mövzumuz əsas kateqoriyaları idi, məqulələr idi və məqulələrdə dedik cövhər və ərəz qisimlərindən bölünür. Ərəz haqqında təfsilatı ilə söhbət etdik. Cövhər haqqında söhbətə başladıq və cövhərin də iki, dedik, 5 qisimdən ibarətdir. 2 qismi haqqında söhbət etdik. Bugün də digər 3 qismi haqqında bəhs edəcəyik. Biz maddə və surət haqqında danışdıq. Dedik, maddə, yəni potensial, surət isə o potensialın aktualı. Hər hansısa bir potensialın aktualı surətdən ibarətdir. Potensial isə maddədir. Və ətrafında genişliyi ilə söhbət etdik. Və surəti biz dedikdə, surət haqqında keçən dəfədə söhbətimizin axırında belə bir sözlə və deyilə iştirak elədi ki, surətin ispatı haqqında bu əsaslı bir məsələlərdən biridir fəlsəfədə və bütün fəlsəfələrdə demək olar bu məsələni vurğuluyurlar. Nəyə görə surətin olması zəruridir? Bu, ona görədir ki, həmən fərqliliklər, bəzən sual olunur ki, bu fərqliliklərin işarə elədim ki, yəni hər hansısa bir şeyin fərqliliklərin əsas səbəbi surətin sayəsindədir. Yəni sual oluna bilər ki, fərqliliklər nəyə görə surətin sayəsində olsun? Fərqliliklər cismin sayəsində olsun, fərqliliklər maddənin sayəsində olsun və s. və ilaxır. Deyirik, xeyr, fərqliliklər maddənin sayəsində ola bilmək üçün maddə potensialdan ibarətdir. Maddə qəbul edən tərəfdir. Fərqlilik isə hər hansısa bir əsərdir. Təsir qoyan bir xasiyyətdir. Qəbul edən tərəf heç vaxtı təsir qoyma imkanına malik deyil ki, o qəbul etmə vəziyyətindədirsə, belə deyək ki, məsələn, hər hansısa bir imkansız insan əgər imkana ehtiyacı var, yəni hər hansısa bir şey ehtiyacı varsa, ehtiyacı olduğu halda digərini ehtiyacdan xilas eləmə imkanında deyil ki, ona görə maddə ehtiyaclıdır. Təsir qüvvəsinə malik ola bilməz ki, təsir ala bilər, təsir qüvvəsinə malik ola bilməz. Yəni bu fərqliliklərin səbəbi təbii ki, maddədən ibarət ola bilməz, cismanilikdən də ibarət ola bilməz və bunu da yenə də cismə xas olan surətdə dedik ki, cismə xas olan surət və ümumiyyətlə cismanilik bütün maddə aləminin ortaq məxrəcidir. Ortaq məxrəcidir, ortaq sifətidir cismanilik. Hər bir şey cismanidir. Əgər cismanilik fərqliliyin səbəbidirsə, onda gərək bütün demək olar ki, məsələn, hər hansısa bir belə deyək də, hər hansısa bir məsələn, ağıllılıq, onda gərək hər bir cismani olan hər bir şey ağıllı olmalıydı. Çünki nə üçün? Çünki biz deyirik ki, məsələn, bu ağıllılıq ki, başqalarında yoxdur, məsələn, müəyyən bir cisimdə mövcuddur, bu həmən cismin sayəsindədir. Əgər cismin sayəsindədirsə, bütün cism, bütün cismaniliyə nisbətdə, bütün cismani varlığa nisbətdə bərabərdir. Onda gərək, əgər bu fərqlilik cisimdən qaynaqlanırsa, yenə də bütün cismani olan hər bir obyektdə bu fərqlilik görünməliydi. Halbuki bəzilərində var, bəzilərində yoxdur. Yenə də əgər cismaniliyi səbəb bilsək, fərqsizliklə nəticələnəcək. Çünki cismanilik fərqsizliyin səbəbidir. Fərqliyin səbəbi ola bilməz ki, fərqliyin əgər səbəbi olsa, o fərqlilik bütün yerlərdə öz təsirini göstərməlidir. Çünki cismanilik səbəbdir, ortaq məxrəcdir. Ortaq məxrəc hər yerdə öz təsirini bir cür təsir qoyur. Bütün yerlərdə bir cür təsir qoyur. Ona görə cismanilik də təbii ki, səbəb ola bilməz. Deməli, əgər maddilik səbəb deyilsə, cismanilik səbəb deyilsə, bunlardan başqa bir şey səbəbdir. Deməli, başqa bir şey var ki, bu fərqliliyin səbəbidir. Deməli, biz maddədə, cisimdə hər hansısa bir digər bir həqiqətin olmasını duyuruq. Ki, ona fəlsəfə desən, başqa bir surət termini deyilir. Bu surət termini termindir sadəcə, addır sadəcə. Yəni, bir də həqiqət. Cism və maddədən başqa bir həqiqət var varlıqda, mövcudiyyətdə, maddədə, cismdə. Cismdə cismanilik və maddilikdən başqa bir həqiqət var və bu həqiqəti indi fəlsəfədə gəlib bilər surət. Sən başqa bir şey demək istəyirsən, başqa şey deyilən, hər nə, o axır bir həqiqət var. Ki ona deyiblər forma, surət, surət həmən həqiqət.
ki o başqa bir şeyin mövcudiyyətini göstərsin, üçüncü bir tərəfin mövcudiyyətini göstərsin. Bu çox önəmli bir məsələdir. Böyük-böyük yerlərdə, yüksək məsələlərdə öz təsirini və rolunu göstərir ki, demək, hər hansısa bir şey fərqlənirsə, o şeydə olan həqiqətə görədir və o həqiqət maddə deyil, o həqiqət cisim deyil. Qeyri-cismanidir, qeyri-maddidir ki, bu həqiqəti bir şeyi digər şeydən fərqləndirir. Fərqləndirmənin əsas səbəbi həmən surətdir. Deməli, surətin isbatı qaçılmazdır. Bir surət isbatlanır və təbii ki, surət sonra daha ali varlıqlarda, cansızlarda surət kimi səslənir. Ali varlıqlarda bu surət nəfs kimi də səslənə bilir. Nəfs adı ilə də ərsəyə gələ bilir. Həmən bizim din ədəbiyyatda və yaxud ümumi insanlar arasında qəbullanılan həmən ruh məsələsidir. Məsəl və ləxir, yəni görün, hardan hara biz məsələni genişləndirmə iqtidarındayıq, genişləndirmə imkanındayıq ki, surətdən biz aralara genişlənə bilirik. Neyse. Mən bu nüans və bu zərif məsələ istədim, işarə edeyim surət haqqında. Amma üçüncü qismə gəldikdə isə cövhərin üçüncü qismi cisimdən ibarətdir. Baxın, cisim nədən ibarət? Cisim yəni mürəkkəb bir maddi varlıq ki, fəlsəfədə cisim həmən maddə və surətdən tərkiblənən fenomenə deyilir. Bu qədər. Yəni, cisim hər hansısa bir şey maddə və surətdən tərkiblənirsə, maddə və surətin tərkibinə cisim deyil. Bu, çətin bir şey deyil. Yəni, cisim maddə və surətin tərkib formasıdır. Çünki maddə tamamilən potensialdır, surət də həqiqətdən ibarətdir və bu potensialla, bu həqiqətin və yaxud bu aktualın qovuşması cismaniliklə nəticələnir. Əlbəttə, cismanilik şeyx İşraq Sohrəvərdin nəzərinə görə cisim bəsitdir, mürəkkəb deyil, patetrik təfəkkürə görə Məşşai və İbn Sina məktəbi sisteminə görə cisim mürəkkəbdir, cisim mürəkkəbdir maddə və surətdən. Şeyx İşraqa görə isə cisim bəsitdir, yəni ancaq və ancaq, necə deyərlər, belə deyək də, həmən cismani surətdən ibarətdir. Yəni, maddə və surətdən tərkiblənməmişdir. Bəsitin mənası burada bəsit nəinki qeyri-maddi. Bəsit yəni, maddə və surətdən tərkiblənməmişdir. Negativ mənadadır. Maddə və surətdən tərkiblənməmişdir. Surətdən ibarətdir elə. O da surət cismani surətdən ibarətdir. Cism həmən cismani surətdən ibarətdir. Şeyx İşraqın nəzərinə görə. Ki, əlbəttə, bunun yenə də xas prosesi var ki, nə üçün belədir, nəyə görə, hansı keyfiyyətdə və bunlar hamısı cüziyyatdır ki, gəlin, mən bu məsələləri qoyaq tam ixtisaslı səviyyəyə, ixtisaslı bir həddə. İndi bu qədər, elə biləm, kateqoriyalarla tanışlığımız üçün və sonradan bəzi məsələlərin izahı üçün bu qədər kifayət edər. Cism haqqında mən elə bunu ancaq işarə elədim ki, mürəkkəbdir həmən maddə və surətdən və üçüncü növ cövhərin üçüncü təbii ki qismidir. Və məşşailərin izahına görə bu üçüncü qismə təbii ki ehtiyac duyulur buna görə ki, tərkib həqiqi tərkibdir. Yəni, maddə və surətin tərkibi həqiqi tərkibdir və qeyri-həqiqi deyil. Yəni, bu barədə necə qeyri-həqiqi tərkiblər bir dəfə hər hansısa bir şey yan-bayan dayanır və yaxud hər hansısa bir şey elementlərdən ibarətdir, amma hər hansısa bir, yəni bu elementlərin biri digərinə olan təsirindən ibarətdir, müəyyən bir həqiqəti təzahür etmir. Bunlara qeyri-həqiqi tərkib deyilir. Məsələn, yan-bayan bir şey, qarışıq bir şey. Məsələn, qarışıq hər hansı bir şey. Şəkərdir, su ilə qarışır. Şəkər su ilə qarışdıqda bu qeyri-həqiqi tərkibdir. Müəyyən bir, bəli, şəkər, yəni şəkərli su, həmən şirin su deyilir də. Müəyyən bir həqiqət, üçüncü bir məsələni bizə təbii ki vermir.
Və həmçinin, məsələn, saatı biz nəzər alanda, saatın elementləri biri digərinə təsir qoyur, amma hər hansı bir həqiqət bu elementlərin biri digərinə olan təsir və təsirlənməsindən ibarət. Bu qeyri-həqiqi tərkibdir. Amma həqiqi tərkibdə tərkib hissələrinin özünə xas əsəri var və üçüncü bir məhsulu da ərsəyə gətirə bilirlər. Bu həqiqi tərkibdir. Cisimdə həmən həqiqi tərkibdir. Yəni mübarət ki, maddənin xasiyyəti tamamilə potensiallıqdır. Surətin də xasiyyəti tamamilə aktuallıqdır, amma cisim hər hansısa bir üçüncü bir məsələni ortaya gətirirlər. Üçüncü bir məsələni ərsəyə gətirirlər. O da cismanilikdir ki, yəni bir növ potensial və aktualdan ibarət bir şeydir, bir fenomendir. Amma biz maddə təklikdə bir şey deyil. Surət də təklikdə ümumiyyətlə belə deyək də maddi şəraitə uyğunlaşmayan bir şeydir surətdə. Amma bunların ikisinin bir yerdə olması müəyyən bir üçüncü bir tərəfi meydana gətirir. O da cisimdir ki, həm həqiqət onda var, həm maddəlik onda var və həm də maddi və cismani şəraitlə uyğunlaşa bilən bir fenomenə dönüşür. Baxın, ona görə cismi üçüncü bir qism olaraq, cövhərin üçüncü qismi olaraq qeydə alırlar. Bu da cism haqqında. Dördüncü qism və beşinci qism nəfs və ağıldan ibarətdir. Həmən qeyri-maddi, cövhərin qeyri-maddi qismləri. Dedik, cövhər ya maddi qismlərdən ibarətdir, ya qeyri-maddi qismlərdən ibarətdir. Maddi qismlər 3-dür, qeyri-maddilər 2-dir. Maddiləri tamamladıq. Maddə, surət və cism və qeyri-maddi nədən ibarətdir? Qeyri-maddi biri nəfsdən ibarətdir. Nəfs həmən, belə deyək, ümumiyyətlə, biz nəfs dedikdə müxtəlif, məsələn, əxlaqda nəfs kəlməsindən istifadə edilir və fəlsəfədə nəfs kəlməsindən istifadə edilir. Bunlar bir-birinə tam əks mənalardır. Nəfs, əxlaqda olan nəfs bəzən rəzil mənada, bəzən insanı həqiqətdən yayındıran amil kimi qeydə alınır nəfs, məsələn. Əlbəttə, dini ədəbiyyatı biraz genişdir əlbəttə. Məsələn, əxlaqda nəfsə uyma, nəfsə qulluq etmə və s. və ilaxır. Dini ədəbiyyatı da genişdir, tamamilə nəfs dedikdə tam əməli bir tərəf nəzərə alınır, insanın əməl tərəfi, rəftar tərəfi nəzərə alınır dini ədəbiyyatda. İndi geniş mənada əlbəttə, istər fəzilətli tərəflər, istər rəzilət, rəzil tərəflər. Ona görə bəzən görürük ki, nəfsi əmmarədən söhbət olunur, nəfsi ləvvamədən söhbət olunur, nəfsi mütməyinədən söhbət olunur. Yəni, insanı həqiqətə qovuşduran nəfs, insanı pisliklərə dəvət edən nəfs, insanı xatırladan nəfs, danlayan nəfs və s. və ilaxır. Bu din ədəbiyyatda da nəfs belə deyilir. Amma fəlsəfədə nəfs, belə deyil, fəlsəfədəki nəfs həmən bizim bildiyimiz ruhdan ibarətdir. Ruh insan, ruhu insan nəfsi, insan nəfsi. Yəni nəfs, yəni insan həmən həqiqəti, insanı ayaq üstə saxlayan, insanı gəzdirən, nəfəs aldıran, insanı sağ saxlayan, canlı saxlayan, düşündürə bilən amil. Həmən ruh da, ruh, din ədəbiyyatı buna deyilir, ruh, fəlsəfədəki nəfs. Ona görə nəfsin tərifində necə deyirlər, nəfs, belə deyək, həqiqətdə qeyri-maddidir, amma aktualda və əməl və rəftar məqamında maddəyə mühtac olan bir varlıqdır. Yəni, yaranmasında, ayrı bir sözlə desək, yaranmasında maddəyə mühtacdır. Davamında, həyatında, bəqasında maddəyə mühtac deyil nəfs. Nəfs bundan ibarətdir. Amma məsələ, məsələ bundan ibarətdir ki, mən keçən dəfə də qeyd elədim ki, surətin inkişaf etmiş forması olur nəfs. Cövhərin qismlərində surət var idi maddədə. Surətin inkişaf etmiş forması olur. Surət inkişaf edir, ən yüksək formada nəfsə dönüşür, nəfsdən ibarətdir. Ona görə surət heç vaxt maddədən ayrıla bilməz. Amma nəfs maddədən ayrıla bilir. Maddə aradan gedir, amma nəfs öz həyatını davam edə bilər.
Ha, qeyri-maddi olaraq öz həyatını davam edə bilər. Nəfs bəs həddindən artıq geniş və çox təfsilatlı bir məsələdir. Bunu sizə deyim, çox təkidlə, israrla da bunu deyirəm. Hər kəs daha dəqiq olmaq istəsə, daha bu məsələdə tədqiqat aparmaq istəsə, həqiqətən də kitablar yazılmış, tədqiqatlar aparılmış, illərlə bunun üzərində söhbətlər olunmuş və söhbətlər də olunur. Belə deyək, İslam ədəbiyyatında fəlsəfi psixologiyanı özünə ixtisaslandıran əsas məsələ məhz nəfsdən ibarətdir. Fəlsəfi psixologiya məhz ancaq nəfs haqqında bəhs edir. Amma biz fəlsəfədə indi təbii ki, qısa və yığcan və hətta bir söhbətin bir neçə dəqiqəsində bunu bəhs edirik ki, icmal olaraq məlumatımız olsun ki, söhbətlərdə və fəlsəfi bəhs olaraq, məsələ olaraq anlayışımız olsun. Amma özü həddindən artıq geniş bir bəhsdən ibarətdir. Mən bunu deyim sizə. Bunu deyim ki, ümumiyyətlə, nəfs maddə və qeyri-maddənin sərhəddidir. Çox-çox önəmli məsələdir. Nəfs maddə və qeyri-maddənin sərhəddidir. Yəni, nəfslədir ki, insan əgər nəfsi düzgün anlaya bilsə, insan maddədən qeyri-maddəyə keçid ala bilir. Yəni, zehni olaraq, elmi olaraq və həmçinin antoloji olaraq, epistemoloji hər bir sahədə əgər nəfsi düzgün anlaya bilsə, din ədəbiyyatda da biz bunun təcəssümünü, tərənnümünü görürük. Yəni, buyurulur Peyğəmbərimizdən, gözəl hədislər, Əhl-i Beytdən, imamlardan, gözəl hədislər, nəfs haqqındakı hər kim özünü tanıyarsa, Rəbbini tanıyar, özünü tanıyan həqiqətə qovuşmuş olar, hər kim özünü tanıyarsa, rəziliklərdən uzaq dayana bilər və s. və ilaxır. Bu kim istər, istər hər hansısa bir yaradıcının tanınmasında, istər özünü tanınmada, istər fəzilət və rəzilliklərin ayrı olunmasında nəfsin böyük bir rolu var. Yəni, istəyirəm deyim, nəfs məsələsi çox-çox önəmli və çox ciddi məsələdir və bugün də demək olar ki, dünyada əsas söhbət obyektidir. Hətta fəlsəfələr yaranır, hətta fikirlər, cərəyanlar bu sahədə yaranır. İstədim, əhəmiyyətini anlaşdıra bilim, əhəmiyyətini mən sizinlə bölüşmək istədim ki, həddindən artıq böyük əhəmiyyətə malikdir. Hər halda nəfs biz dedikdə, nəfs fəlsəfədə olan nəfsin məna olaraq sizə anlattım ki, yəni ona görə də, yəni həqiqətdə o ki, bu sözümün məsdatı, bu sözümün mənbəyi olaraq ki, dedim nəfs maddə və qeyri-maddənin sərhəddindədir, cövhərin qismində də elədir, cövhərin bir dənə maddi qismləri var, maddə surəti və cisim, bir dənə tam qeyri-maddi qismi var, ağıldır, bir dənə də maddə və qeyri-maddə olan qismi var ki, nəfsdə ona görə maddi və qeyri-maddinin sərhəddində yerləşir də. Yəni, həqiqətində qeyri-maddidir, amma özünü göstərmək istəsə, təzahür etmək istəsə, maddə ilə təzahür etməlidir. Bir növ, ərsəyə gəlmək istəsə, maddə ilə ərsəyə gəlir, amma qalmaq istəsə, qeyri-maddi maddəni atır, maddəyə də ehtiyacı yoxdur, bu nəfsdən ibarətdir. Ona görə ən yüksəlişin pilləsi məhz nəfsdir. Özünsən, özümə, mənəm, məndən ibarətdir. Hər kəs yüksəlir, məndən yüksəlir. Başqasından yüksəlmə imkanında deyilik. Özümüzdən yüksəlmə imkanındayıq. Ki, əgər rəzilliklərdirsə, tənəzzülliklərdə batıb gedəcəyik. Əgər fəzilətçiliklərdirsə, fəzilətdə və yüksəllikdə ucalıb ucalacağıq həmişə. Ona görədir ki, din ədəbiyyatda da biz görürük ki, bəzən insan heyvandan da enir və bəzən mələkdən də qalxır. Bu, nəfsin sayəsindədir, nəfsin bahasınadır. Amma nəfsin ispatında müxtəlif, təbii ki, bu nəyə görə, hansı yəni, dəlil, sübut nədən ibarətdir? Müxtəlif dəlil və sübutlardan istifadə olunur. Mən qısa işarə edirəm, üzərindən keçək. Bəzi sübutlar tamamilə təcrübi aləmdən bəhrələnib biz nəfsi isbatlayırıq. Yəni, nəfsin isbatlanması iki hissədən ibarətdir. Biz iki
formada nəfsi ispatlaya bilərik. Bir təcrübi yolla, bir də tamamilə əqli və qeyri-təcrübi yolla. Təcrübi yolla nəfsin ispatlanması dəyişkənlik yolu iladır. Yəni, dəyişkənlik nəfsi ispatlayan bir təcrübi, argumentdir. O nə deməkdir? O da bundan ibarətdir ki, ümumiyyətlə, mən nəfsim var və sübutu nədən ibarətdir? Çünki hər bir şey dəyişir. Yəni bədən nəfsdə bədəndən belə deyəndən mən əgər bədəndən ibarətəmsə bədəndə ruh var, nəfs var. Dəlili nədir? Bədən zaman axarında, zaman prosesində bədənin bütün hissələri, bütün belə deyəndə bütün xırda hətta hissələr, bütün hüceyrələr dəyişməyə məruzdur, dəyişmə məcburiyyətindədir. Tibbdə deyirlər ki, ən gec dəyişən beyin hüceyrələridir. Amma beyin hüceyrələri də bədəndə dəyişən digər hüceyrələrdən gec də olsa, o da dəyişməyə məruz qalır. Hətta beynin də hüceyrələri dəyişir. Bütün bədən, bütün xırda hüceyrələri ilə dəyişir. Amma bu dəyişməyə baxmayaraq, hər kəs bu dəyişkənlik prosesində bir dənə mənlik hissini qoruyub saxlayır ki, bu dəyişkənliklərə rəğmən bunların hamısını toplayan bir mən anlayışı var. Çünki mən müxtəlif yaş mərhələlərində yenə də özümü mən olaraq, bütün mərhələlərdə mən olaraq hiss edirəm ki, bu mənlik dəyişmir. Məlum olur ki, mənlik dəyişən obyektdən ibarət deyil. Dəyişən obyekt maddədir də. Amma deməli, bir dənə bu maddədə, bir dənə qeyri-maddi bir varlıq var ki, bu dəyişkənliyə məruz qalmır. O da nəfsdən ibarətdir. Çünki nəfsin tərəfində dediyi qeyri-maddidir. Deməli, mənlik anlayışı ki, bütün dəyişkənlikləri əhatə edən bir varlıqdır ki, heç vaxtı biz bunu itirmirik. Amma bədən dəyişməkdədir. Deməli, mən anlayışı var. Bu təcrübi yolla. Amma fəlsəfi yolla da yenə də ispatlayırlar fəlsəfi yolla. Ki, fəlsəfi yolla da iki cür ispat var. Bir dəfə atribut yolu iladır. Bir dəfə də birbaşa olaraq bölünməzlik yolu ilə. Atributlar həmən elm yolu iladır. Bir çoxu bu cürünə ispatlayır. Yəni, mənlik anlayışı, mənlik var və bu mənlik qeyri-maddi bir cövhərdir. Nəyə görə qeyri-maddidir? Çünki bu mən elmə sahibdir. Elm də qeyri-maddidir. Bu aydın məsələdir. Elm qeyri-maddidir. Elm maddi deyil. Nəyə görə qeyri-maddidir? Elmin qeyri-maddi olmasının əsas səbəbi böyüyün kiçikdə yerləşmə funksiyasıdır. Bir səbəblərindən biri, çoxlu səbəbləri var. Bir səbəblərin böyüyün kiçikdə yerləşmə funksiyasıdır. Yəni, mən baxıram, dağa baxıram və dağı mən anlayıram. Məlum o, bu anlama elmdir də. Yəni, mən dağı bilmirdim, indi dağa alim oldum, dağı bildim, amma dağ böyüydü. Mən onu necə bilirəm? O böyük məndə necə yerləşir? Məlum olur ki, elm deməli qeyri maddidir, maddi deyil, elm maddi ola bilməz. O dağ da məndə maddi deyil, o məlumat maddi deyil, qeyri maddidir. Və əgər qeyri maddidir, bu sifət, mən elm bir dənə qeyri maddidir. Və elm sifətdir, sifət həmişə ərəzdir. İndi yadımıza salaq o ərəz. Elm ərəzdir də. Hansı qismindəndir? Elm ərəzdir və keyf qismindəndir. Keyfin hansı qismindəndir? Nəfsaniyə xas olan qismindəndir. O məlumatlar indi dərdimizə dəyməlidir. Oxuduğumuz ərəzdə. Keyfdir, nəfsə xas olan keyfdir. Ərəzdir. Ərəz dediyi mütləq bir substanta söykənməlidir. Əgər ərəz qeyri-maddidirsə, mütləq və mütləq söykəndiyi də maddi olmaz. Maddi olmamalıdır. Bu da qeyri-maddi olmalıdır. O substantı da qeyri-maddi olmalıdır ki, həmən o qeyri-maddi həmən nəfsdən ibarətdir. Baxın, elm və sifəti, nəfsin sifəti yolu ilə nəfsin də qeyri-maddiliyini ispatlayırıq və mövcudiyyətini və qeyri-maddiliyini ispatlayırıq. Bu, fəlsəfi tamamilə yolla. Və bir üçüncü növ ispat da tamamilə bölünməzlik yolu ilədir. Bölünməzdir, hər şey maddə, cisim və maddilik bölünür. Aydın məsələ də bölünür də. Amma mən öz mənliyimə baxanda mənliyim bölünmür, mənliyimi bölə bilirəm, xeyr. Amma mənliyim də var, mənliyimi də inkar edə bilmirəm ki. Və bölünmür də. Deməli, maddi isə bölünür. Deməli, maddi deyil, qeyri-maddidir. Bu da bölünməzlik yolu ilə. Məlbəm, üç dənə
dəlil və sübut qeyd elədim ki, nəfsin mövcudiyyəti və mövcudiyyətinə rəğmən qeyri-maddi olması. Təcrübi yolla, fəlsəfi yolla, fəlsəfidə iki yolla, başqa yollar da var. Təcrübi yolla dedim ki, dəyişməzlik, fəlsəfi yolla isə ya elm sifəti vasitəsilə ispatlayırıq və ya bölünməzlik qanunu ilə nəfsin qeyri-maddi olmasını ispatlayırıq. Bu da nəfs haqqında. Mən elə bilirəm ki, yığcam qısa və konkret bu qədər kifayət edər nəfs haqqında. Amma genişliyi ilə əlbəttə, inşallah sonraki söhbətdə ayrıca, ümumiyyətlə, nəfs mövzusu elə bir mövzudur ki, ayrıca belə deyək bir elm olaraq söhbət olunmalıdır, bəhs olunmalıdır, hətta deyərdim aylar və illər sərf olur ki, bu məsələ haqqında, bütün keyfiyyəti haqqında bəhs olunsun. Bu da nəfs var, amma dördüncü, beşinci, cövhərin beşinci qismi ağıldır. Baxın, ağıl dedikdə ağılın müxtəlif, bunlar bu günləri və elbəm keçən dəfədə, bu gündə tamamilə terminlərdən ibarətdir. Ağıl da demək olar ki, müxtəlif mənalardan ibarətdir, omonimdir, yəni ağıl. Ağıl bəzən biz əxlaqda ağıl kəlməsindən bəhrələnirik, ağıl kəlməsini əxlaqda görürük. Əxlaqda olan, necə ki, nəfsdə var idi, ağılda da elədir. Əxlaqda olan ağıl əməllərdən ibarətdir, əməli ağıldır. Yəni, hər kəs doğru və düzgün əməl edərsə, bəzən rəvayətlərdə, hədislərimizdə var, ağıl nədir? İmam buyurur ki, İmam Sadıq ə.səlam buyurur ki, ağıl odur ki, onunla Allaha ibadət olunar və cənnətlər kəsb olunar. Amma ağıl dedikdə, ağıl yəni əməli məsələlər, fəzilətlər, gözəlliklər, bu əməli ağıldır, əxlaqda. Və həmçinin ağıl fəlsəfi psixologiyada, fəlsəfi psixologiyada ağıl həmən, biraz bundan qabaq söhbət etdiyimiz nəfsin xidmətçisidir. Ağıl nəfsin dərk alətidir. Həmən bizim bildiyimiz ağıl, yəni beyin, ağıl, düşüncə, fikirləşmək. Amma bu da fəlsəfi psixologiyada bundan ibarətdir. Nəfsin ispatı 4, yəni cövhərin 4-cü qisminin alətidir, vəsaitidir. Ağıl. Amma cövhərdə olan ağıl bu da deyil. Və cövhərdə olan ağıl nə əxlaqda olan ağıldır, nə fəlsəfə psixologiyasında olan, fəlsəfə psixologiyada söhbət obyekti olan ağıldır, yəni nəfsin aləti olan ağıldır. Xeyr, düşünən alət deyil. Cövhərdə deyilən ağıl heç də düşüncədən ibarət deyil. Cövhərdə olan ağıl özü bir dənə varlıqdır. Tamamilə qeyri-maddi varlıq. İstər aktualda, istər potensialda, istər aktualda, istər əməldə. Əvvəldən axıra heç bir maddi və cismlə əlaqədə olmayan, heç bir maddi və cismə girə bilməyən, maddi cismi qəbul edə bilməyən bir varlıq. Baxın, çox rahat edeyim, çox rahat şəkildə sizə bunu deyə bilim ki, din ədəbiyyatı biz mələk deyirik, mələikə, mələklər. Amma bunu paralel götürə bilərsiniz haradasa. Demirəm fəlsəfə tarihini. Yəni, demək olar, onunla biz bunu anlayabiliyəm. Bir varlıqdır onu deməkisim. Ağıl bizdən varlıqdan ibarətdir. Məsələn, rəvayətlərdə biz bunu görürük. Ən birinci yaranan ağıldır, məsələn. Bəzən biz tərcümə edirik, ağıl yəni düşüncə yox, rəvayət ola bilsin, düşüncə yox. Ağıl yəni bir dənə varlıq, özü bir dənə mövcud yəni. Nəinki düşüncə, o düşüncə deyil yəni burada da haradasa. Baxın, fəlsəfi məsələlər hətta bəzən hədis və rəvayətlərində tərcüməsi nə qədər köməkçi ola bilər, köməkçi ola bilər. Yəni, o ki, ən birinci yaranan ağıldır, yəni məsələn, birinci yaranan bu beyindir, yəni fikirləşmək yarandı. Yox, fikirləşmək özü bir, hər hansısa bir varlığın xidmətçisidir. Yəni, necə ola bilər ki, varlıq yox, amma birinci o xidmətçi yaranıb. Yox, ağıl düşünmədən ibarət deyil, birinci yaranan düşüncə deyil. Birinci yaranan ağıl, yəni mütləq bir yəni qeyri-maddi bir olan varlıq ki, mən də surət bəhsində qeyd elədim, surətdəki surət maddədən öndədir. Ümumiyyətlə, hər nə qeyri-maddilik var, qeyri-maddilik maddədən öndədir, maddədən qabaqdır. Ona görə maddi ilə surət, hətta surət də belə ki, maddi ilə bərabərdir. Maddi ilə bərabər olmasına baxmayaraq, bu bərabərlikdə birinci surətdir. Rütbə olaraq surət maddədən öndədir. Ay, sağ ol, elə bir ki, açarla
Qapını açıram, ha, açar da açır, mənim əlim də fırlanır. Açarın fırlanması, əlimin fırlanması. İndi hansı öndədir? Açar öndədir, əlim öndədir. Təbii ki, əlim öndədir. Əlim olmasa açar fırlanmayacaq ki, maddə ilə surətdə də elədir. Düzdür, bunlar bərabər şəkildir, amma surət maddədən qabaqdır. Mücərrəd maddədən qabaqdır. Ümumiyyətlə yaranışda mücərrəd maddilik maddədən qabaqdır. Ümumiyyətlə qeyri-maddilik. Bu ki, ilkin maddə, materialistlər, bəzən ateistlərdə, materialistlərdə belə bir şey var. İlkin maddə, ilkin maddə anlayışı. Yox, bəli, nisbi olaraq, bəli, maddə aləminin əvvəli ola bilər. Amma ilkin maddə, mütləq və mütləq ilkin maddə o zaman, əgər maddədirsə, əgər bir antoloji olaraq biz maddədən danışmaq istəyirsək, maddə antologiyaya, antoloji bir aləmə gəlməsi üçün mütləq qeyri maddədən süzülməlidir. Aydındır, bunlar hamısı çox ciddi məsələlərdir. Neysə, gəlin ağla. Ağıl 5-ci qism. Ağıl biz dedikdə, mən vaxtımı da nəzərə alıram ki, çox sizi yormayım. Ağıl biz dedikdə, baxın, demək məlum oldu ki, cövhərin 5-ci qismi nə əxlaqda deyilən ağıldır, nə fəlsəfə psixologiyada bəhs olunan ağıldır. Ağıl özü bir dənə varlıqdır, ağıl. Ki bu ağıl üzərində də yenə də öz bir geniş söhbət obyektidir. Gəlin, biz bu məsələni də mən də bundan artıq açmıram, bundan artıq bəhs etmirəm. Hərçənd çox söhbət yeri var, mən geniş fəlsəfi bəhslərdə bu haqda bəhs etmişəm, tərəflərini bəhs etmişəm, görüşləri bəhs etmişəm. Bu haqda müxtəlif görüşlər, müxtəlif məsələlər, isbat yolları və tənqid və mülahizələrimi qeyd eləmişəm başqa-başqa söhbətlərimdə, fəlsəfi söhbətlərdə. Amma indi hal-hazırda mənə icazə verin ki, bu qədərlə kifayət edim. Sonralar yəni həm zihinlər, fikirlər yorulmasın və həm də elə ilkin məsələlərdə, fəlsəfənin ilkin görüşlərində təbii ki, bu qədər elə bilirəm kifayət edər və sonraki bəhslərdə də bizə ağıl haqqında bu qədər məlumat sonraki bəhslər və qabaqki bəhslər üçün kifayət edir. Mən termin olaraq, əvvəldə demişdik ki, terminləri mən termin olaraq məna elədim ki, bilək ümumiyyətlə cövhərdə, çünki çoxu səhv salır. Elə bilirlər cövhərdə ağıl dedikdə ağıl, yəni bizim elə bildiyimiz ağılda, yəni düşüncə aləti, xeyr, bunu anlayaq, bunu elə bilsək, özü ən əsas məsələlərdən biridir. Ki bunu düzgün başa düşə bilək ki, xeyr, ağıl neçə dənə termindən ibarətdir. Əxlaqda ağıl, fəlsəfi psixologiyada və fəlsəfədə, antoloji fəlsəfədə ki, bunlar bir-birindən fərqlidir. Buradakı ağıl tamamilə bir varlıq, mücərrəd və qeyri-maddi varlığa əlamətdir. Və bir neçə dəqiqə də sizdən vaxt istəyirəm ki, Şeyx İşraqın, Şeyx Şəhabəddin Sohrəvərdinin əlavə etdiyi bir cövhər var, cövhərə, o da misali cövhərdir. Bunun haqqında da bir neçə dəqiqə söhbət edeyim və bəhsimi tamamlayayım. Misali cövhərdir demək olar ki, hamının bildiyi və hamının ünsiyyətdə, belə deyək də, hamının sual obyekti olan məsələlərdən biridir misali cövhər. Misali cövhəri Şeyx İşraq ümumiyyətlə fəlsəfə aləminə gətirdi. Yəni, irfan aləmində təbii ki, bundan söhbət olunurdu, amma fəlsəfəyə Şeyx Şəhabəddin Sohrəvərdi cövhər olaraq misali cövhəri gətirdi. Misali cövhər nədir? Misali cövhər, yəni belə deyək də, misali cövhər, yəni ağılla maddə və hardasa ağılla nəfs arasında olan bir vasitədir. Ağılla nəfs arasında olan bir vasitədir. Məsələn, buna deyirlər bərzəx, məsələn, bəzən termin olaraq. Misali cövhər deyirdilər, bərzəx deyirdilər. Həçin Şeyx İşraq özü bərzəx demiş. Şeyx İşraq maddəyə bərzəx deyir. Maddəyə bərzəx deyir. Şeyx İşraq özü misala bərzəx ibarəsini işlətmir. Başqaları bərzəx deyirlər. Bərzəx yəni mücərrədlə maddə arasında yerləşən. Bərzəx orta deməkdir axı. Biz bərzəx aləmdə deyirik. Bu dünya ilə qiyamət dünyası arasında yerləşir. Ona görə bəziləri misali aləmə deyirdilər bərzəx. Çünki nə tam mücərrəddir, nə də tam maddədir. Ortada. İndi orta olmasın deyəcəm hansı keyfiyyətdir. Amma Şeyx İşraq buna bəzən suverun müəlləqə deyir, əşbah deyir. Yəni sayələr, asılmış surətlər, asılmış surətlər, yəni nə tam mücərrəddir, nə tam maddidir, Şeyx İşraqın təbirləridir, ibarələridir.
Ve biz ümumiyyətlə çok maraqlıdır. Baxın, rəvayətlərdə, din ədəbiyyatda bir misalla çox-çox üzüzəyik. Misal cövhəri ilə. Yəni görürük ki, nədir, nə tam maddədir. Baxın, məsələn, misal olaraq. Məsələn, bizim yuxu aləmimizi çox misal dərk etmək üçün çox önəmlidir. Yuxuda gördüyümüz fenomenler var, yuxuda gördüyümüz özümüz və yaxud başqaları. Yuxu aləmi, yuxu aləmini biz misalla paralel götürə bilərik. Yəni, baxırıq ki, bir şeydir, maddədir, amma maddəyə, yəni fiziki maddənin qanunlarına da tabi deyil. Maddi forması var, şekli var, amma fiziki maddənin qanunlarına da tabi deyil. Yəni, ani şəkildə müxtəlif yerlərdə ola bilir, hər hansı bir maniyə, maniyə törədə bilmir, rahat çünki keçə bilir və s. və ilə axırda. Amma bu misali varlıq budur. Və yaxud din ədəbiyyatda biz digər bir dünyada, məsələn, görəyim, rəvayətlərdə nəkil mümkün anlayışlar rastlaşırıq. Məsələn, sual soruşan mələklər, məsələn, görür ki, bunlar müəyyən bir formadadırlar. Yəni, sağ çiyində, sol çiyində forma. Hər hansısa bir şey forması varsa, amma fiziki maddəyə qanununa tabi deyilsə, o misali cövhərdir. Forması varsa, formadan məqsəd, yəni bir şəkli şəmaili var da, şəkli varsa. Amma əgər fiziki maddə qanunlarına tabi deyilsə, ona deyirlər misali cövhər və yaxud cənnət məsələn aləmində, məsələn qarşı-qarşıya oturma və yaxud da müəyyən bir o maddi formalarda biz görürük, bunlar hamısı misali cövhərlə mənalanır və Şeyx İşraq çox möhtəşəm şəkildə bu məsələni cövhərə əlavə edir, çox maraqlıdır ki, yəni nə tamamilə ağıldır ki, heç bir ağılın bilirsiniz də tamamilə həmin cövhərdə olan ağıl, tamamilə mücərrədir, heç bir forması yoxdur, yəni şəkildən ibarət deyil, mücərrəd bir varlıq. Yəni bilmirik ya da ümumiyyətlə yəni, bilə bilmərik ki, hansı formadır, yəni hər halda formadan ibarət deyil. Və yəni məhdud deyil, bu cür nə deyil, məhdud deyil. Amma məsələn, maddə və yaxud nəfs məhduddur maddə ilə. Amma misal nədir? Misal fiziki maddənin qanunlarına tabi deyil, amma digər tərəfdən də ağıl kimi tamamilə məhdud da deyil. Yəni, qeyri məhdud da deyil, yəni məhduddur. Ağıl kimi də deyil ki, məsələn, qeyri məhdud olsun, məhduddur. Yəni, bir forması şəkli var. Hər halda, qısa və konkret, misalın misal cövhəri dediyiniz, misal cövhərinin tərifi bundan ibarətdir ki, cövhər olaraq maddə deyil, cövhər olaraq maddə deyil, amma ərəzdəki atributlara sahibdir. Aha, bu qədər bilmirəm, daha önəmlidir. Ərəzdəki atributlara sahib, yəni keyfiyyəti var. Kəmiyyəti var, o ərəzlər də bunlar, boyu var, aha, məsələn, keyfiyyəti var, keyfiyyəti var, yəni görürəm ki, müəyyən bir keyfiyyəti, bilir məsələn, bilən, biləndir və başqa keyfiyyətlər, kəmiyyətə məxsus olan keyfiyyətlər ki, həmən o keyfiyyətə dediyimizdə keyfiyyət, vəziyyəti var, ərəzdə demiş ki, vəziyyət, yəni sağı, solu var, yəni üzü mənədir, dalı, məsələn, bir tərəfədir. Həmən yuxunu misal vurdum. Vəziyyəti var. Yəni, baxın, ərəzdə olan sifətlərə malikdir. Amma cövhərdəki maddəyə malik deyil. Yəni, fiziki maddəyə malik deyil də. Fiziki maddəyə, cismə, cövhərdəki cisimdən, cövhərdə olan cisim deyil. Cövhərdə olan maddə deyil. Maddə və cisimdən ibarət cövhərdə. Ona görə ayrıca Şeyx İşraq ayrıca bir qisim kimi onu qələmə alır da. Yəni, həmən dediyim, fiziki cismin qanunlarına tabi deyil. Amma ərəzdəki qismlərə, ərəzdə olan sifətlərə malikdir. Yəni, maddə, cövhərdəki maddə və cisimdən ibarət deyil, amma maddə cismin sifətlərinə malikdir, sahibdir. Ona görə həmən yəni, ortada da, yəni, tamamilə mücərrəddir ki, heç bir
ərəzin sifətləri də onda olmasın və maddə də olmasın. Nə elədir, nə də tamamilə maddədir ki, məsələn, cövhərdəki maddədən ibarət olsun. Ortadadır. Buna deyirlər, misalı bilirəm, kifayət eləyər bu qədər. Bundan artıq sizi yormayım. Bu da misal cövhəri ki, istədim. Qeyd edeyim ki, bu da var və önəmli məsələ olduğuna görə mən işarə elədim ki, xüsusən din ədəbiyyatda da bu məsələyə işarə eləyirik. Mən sadəcə bunu işarə edeyim ki, misal iki formadadır. Bir dəfə insan yaranışdan qabaqki misal, bir dəfə yaranışdan sonraki misal. Bu da iki misaldan ibarətdir ki, yəni bir dəfə insan aləmi, belə deyək, yaranış aləmindən qabaqki misal aləmindən söhbət olunur, misallardan danışılır və daha üstün ağıl aləmindən bəhs olunur. Bəzən də yaranışdan sonra, insan yaranışından sonra yaranan sonraki misal aləmi və ağıl aləmindən də bəhs olunur. Yəni misal iki cürdür. Bir dəfə insandan qabaq, bir dəfə insandan sonra. Bu da misal aləminin müxtəlif formaları. Və son bundan ibarət ki, misal, cövhərdəki misal heç də Platonun ideyalarından ibarət deyil. Bunu da qarışdırmayaq ki, bəziləri bəzən səhv salırlar. Bu heç də onunla paralel və sinonim deyil. Bu qədər. Çox sağ olun. Allah razı olsun. Hamını Allaha tapşırıram. İnşallah söhbətimizin davamını gələn dərslərimizdə, söhbətlərimizdə davam etmək ümidi ilə və səlam.